Kanalımıza müraciət edən İvanovka sakini Viktor Orlov bunları qeyd edir. Bu video 2023-cü ilin noyabr ayının əvvəllərində çəkilib. Bu ərazi İvanovkada əyri yol adlanan ərazidir. Gördüyünüz bina kalxoz əmlakıdır və əvvəllər toyuq ferması olub. Ancaq mal ferması kimi istifadə olunub. Şikayetçi qeyd edir ki, kalxozda baş verən silsilə qanunsuzluqlarla bağlı bütün dövlət orqanlarına müraciət etmələrinə baxmayaraq kalxoz əmlakının oğullanması davam edir. Burada Sovet dönemindən qalan diametri 40 cm, hündürlüyü 4 metr olan dəmir boruları qaynaq usulu ilə doğrayaraq oğurlayıb satıblar. Artıq boruların 14 ədədi satılıb. Hazırki rəhbərlik deyilir ki, bu işler sabit kalxoz sədrinin zamanında olub. Ancaq fakt deyir ki, bu iş yeni olub və bunun izleri açıqca görünür. Burada texnikanın, avtogen və qaynaq işlerinin yeni izleri var. İndi kalxoz rəhbərliyi deyir ki, istintak gedir. Hazırki kalxoz sədrinin cazı olmadan bunu heç kim edə bilməz deyə şikayetçi bildirir. Hörmətli izləyicilər, xahiş edir kanalımızı bəyənin, yayımı paylaşın, abunə olmağı unutmayın kanalımıza. Qeyd edək ki, İvanovka ilə bağlı çox şikayetler son günlər daxil olmaqdadır. O kalxoz haqqında əvvəllər də problemlər olub. Biz bu məsələni nəzarətimizdə saxlayırıq və həmin şikayetçilərin dəvəti ilə yaxın günlərdə biz ərazidə olub yeni çəkilişlər aparıb sizlərə təqdim edəcəyik. Və bizi izləməkdə davam edin, doğrudan da ərazidə nələrin baş verdiyini, deyilənlərin nə qədər real olub olmamadığını biz çəkişlərimizlə sizə təqdim etməyə çalışacağıq. İndi isə gəlin, həmin şikayetçinin hazırladığı videonu sizi təqdim edək. Salam, bu video 2023-cü ilin noyabr ayının əvvəlində çəkilib. Bu ərazi Kasaya Daroga, əyri yol adlanır. Bu büyük bina hələ ki kolxoz obyektidir. Burada toyuq ferması olub, inək saxlayırdılar. Baxmayaraq ki, biz bütün orqanlara müraciət edirik, oğurluq, talançılıq hələ də davam edir. Sovet dövründən qalan diametri 40 cm, hündürlüyü 4 metr olan boruları kəsib, oğurlayıb satırlar. Artıq bu boru kolonlarının 14 ədədi kəsilib satılıb. İvanovka rəhbərliyi iddia edirlər ki, bu hədisə çoxdan köhnə sədrin vaxtı olub. Burada necə ki köhnə sədrin vaxtı olub? Burada texnikanın və avtogenin təzə izləri var. İndi də deyirlər ki, istintak gedir. Yuxarıdan bir rəhbərin icazəsi olmadan heç kim bunu edə bilməzdi. Bax, beləcə İvanovka əhalisinin əmlak payları talan edilir. Rəhbərlik üçün kolxoz sözünün sərfəli və lazım olması bunun üçündür. Və bu bina birinci deyil. Beləsi çox şey bilərəkdən silib satmaq olar. Bu dəfə də belə oldu, 2 ay keçməsinə baxmayaraq, kolxozun kasasına 1 manat belə mədəxil olmayıb. Bu faktdır. Və heç bir cinayət işi açılmayıb.
Bütün bunları kim ört bastır edir? Nəticəni özünüz çıxardın.